Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonunun Maşdağı qəsəbəsinin giriş hissəsində magistral yola yaxın qubçalı 4 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Hal-hazırda yekunlaşdırma işləri gedir. Ümumi torpaq sahəsi 300 otdan çoxdur. Kürsüsü hündürdür, 2 mərtəbə üstündə yararlıdır. Qiyməti 99 min manat olacaq, yəni start qiyməti aşağı yeri olacaq. Sənəd torpağın kupçası var, evə kupça almaq da mümkündür. Evin yan və arxa hissəsinə də keçmək mümkündür. Daxil oluruq evə. Dəhlizi geniş, otaqlar da genişdir. Yerləşdiyi yer çox yaxşı yerdir. Hündür yerdə də nəmişlik yoxdur. Qiymətini təkrar qeyd edirəm. Start qiyməti 99 min manat olacaq. Real alıcılarında indirim olacaq. Əlavə hər hansı bir sualınız olsa, əlaqə nömrəmiz səhifəmizə qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.